17 oktyabr 2020 yıl Füzuli rayonu işğaldan azad olundu. 23 avqust 1993-cü ildə ümumi sahəsi 139.393 hektar olan Füzuli rayonunun qərb hissəsindən 125.368 hektar ərazinin erməni bədxalqları tərəfindən işğal olunmasından 27 il ötür. İşğaldan əvvəl rayonda bir şəhər, bir şəhər tipli qəsəbə, 75 kənd, 70 kitabxana, 20 mədəniyyət evi, 45 klub, xalq və dövlət dram teatrları, 685 çarparlıq 13 xəstəxana, 40 felçer, mama məntəqəsi, vərəm və dəri zöhrəvi xəstəliklər dispanseri, 20 kino burğu, texnikum, 2 texniki peşə məktəbi, 38 məktəbə qədər müəssisə, 2 muzey, stadion, 65 kolxoz və savxoz, 12 fermer təsərrüfatı və s. obyektlər var idi. 1988-ci ildən başlayan erməni təcavüzünə qarşı mübarizədə minlərlə Füzuli sakini döyüşmüş, yüzlərlə insan şəhid olmuş, yaralanmış, itkin düşmüşdür. Qarabağ müharibəsində ölkəmizdə ən çox itkin və şəhid verən Füzuli rayonun əhalisi olmuşdur. Füzulinin 1100-dən çox şəhid və itkini, 113 girovu, 1450 nəfər müxtəlif dərəcəli əlili var. Füzuliyə erməni təcavüzü nəticəsində 36.361 nəfər uşaq zərər çəkmiş, onlardan 155 nəfəri yetim qalmışdır. 27 oktyabr 2020-ci ildə tarixdə Azərbaycan ordusu tərəfindən keçirilmiş əks hücum əməliyyatı nəticəsində 17 oktyabr 2020-ci il tarixində Füzuli rayonu işğaldan tam azad olunmuşdur. Füzuli əməliyyatı Azərbaycan ordusunun 2-ci Qarabağ müharibəsində Cənub-Şərq cəbhəsində baş vermiş ən əhəmiyyətli döyüşlərdən biri olub. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır.